Tək tənha yaşayacağım bundan sonra. Uzaqlarda. Türkiye'den gelen zeng fikirleri sərhədlərdən kənara yönləndirdi. Bir zeng var. Tünzalənin hard olduğunu bilen kadın onun başına gelen dəhşətlərdən danışmağa qorxur. Gəlin bu işi biz bir tərəfli baxmayaq. Herkesi şantaj eləyərək qorxudanlar kimlərdir? Bütün ucar bir-birinə deyib. Onlar niyə Tünzalənin tapılmasını istəmirlər? Biz bu kələfin ucuna çıxacağız. Təsir dairəsi sabah saat 15'te Xəzərdə.